Seyitlerde tut yetişir. Tut yetişir bulağın yanında ak tut. Derman de derman. Seyitler kəndinin mənzərəsi. Bax tut ağacları ki buradan çıxanlar tanıyar bilər buraları. Bax bu da seyitlərin bulağıdır. Allah rəhmət eləsin də. Şəhidlərimiz Elxan Kərimoğlu Məmmədov, Oktay Asifoğlu Abdüləliyev. Allah bütün şəhidlərə rəhmət eləsin. Bu da su bulaq. Sudan da biraz içim. Buzdur, buz. O da uçuk dağılmış evler. Allah ölenlere rahmet eylesin. Qalanlara da uzun ömür, can sağlığı versin ki, onlar da hamı gəlsin bu deyə bu bulaqdan su içsin.